Bill Gates. Planetin ən varlı insanı. Bir çox iş adamının kumiri. Onun həyat yolu və biznes strategiyası insanlar üçün örnəkdir. Bu dəfə pul kralının sahib olduğu var dövləti ilə edə biləcəklərini sizə təqdim edəcəyik. Microsoft şirkətinin başçısının sahib olduğu sərvət hazırda 100 milyard dollara yaxınlaşmaqdadır. Bill Gates saniyəsinə 240 dollara yaxın pul qazanır ki, bu isə ilə toplam 4,5 milyard dollara yaxın pul qazanması anlamına gəlir. Onun pulu o qədər tükənməzdir ki, Gates dayanmadan 7-24 çevrəsinə 100 dollardan yağmur yağdırarsa, sərvəti ancaq 64 il sonra tükənər. Bill Gates dünyadakı hər bir insana adam başına 10 dollar pul versə belə, yenə əlində 3 milyard dollarlıq sərvəti qalacaq. Onun sərvətini 100 dollarlıq əskinaslar halında üst-üstə düzərsək, 88 kilometrə qədər yüksəkliyə qalxa bilərik. 100 dollarlıq əskinas 1 qramlıq kütləyə sahibdir. Bill Gates-in yaradacağı pul yağışının altında qalan insan bir neçə saat içərisində boğularaq ölər. Çünki üzərinə saatda 145 kiloqram dollar yağacaq. Əgər Billə 2 saatlıq bir şam yeməyinə otursanız, yeməyin sonunda onun 922 min dollarlıq varlanacağını bilməlisiniz. Yəni, birlikdə restoranda 2 saatlıq bir yemək yediyinizdə qapının önündə bir Ferrari avtomobili onu gözləməli olacaq. Bu qədər pul zənginə olan Bill öz xeyirxahlığından da qalmır. Dəfələrlə çeşidli ölkələrdə xəstə uşaqlar və ailələr üçün yardım edib. Hətta bunun üçün özəl fond da qurub. Təkcə onu demək yetərlidir ki, xəstəlik etməyən Bill Gates xeyriyyəçilik üçün 28 milyard dollardan artıq pul bağışlayıb. 31 yaşında dünyanın ən gənc milyarderi olan Bill Gates sahib olduğu uğurlarına görə təhsilinə borcludur. O, hər daimə biliyə özəl önəm verərək, ona insanı irəli aparacaq bir parlaq dəyər kimi yanaşıb. Biznesmen işıqlı gələcəyinin açarını təhsili ilə izah edir. Beləcə, bu videonun daha sonuna gəldik. Abunə olub, bəyənin ki, daha çox insanı maarifləndirə və sayənizdə böyüyə bilək. Dostlar,